Qarabağda telekanal açılsın, mənə də sədir təyin etsinlər. Tərif et, yox, mümkün deyil. Yox, bunu mən deməmişəm ki. Xalq qarşısı Bülent Dadaşova deyil. Elə bilmir, sən deyilsin. El canlı verilişində qonaq olarkən müğənni artıq Bakıda yaşamağa mümkün olmadığını deyil. Gedirəm oraya yaşamağa, çünki artıq Bakıda mümkün deyil, Tərpən bəy. Ora kim gedməz ki? Kim gedməz? Hansı haradadır ki? Şurada açılır. Hələ bilinmir, Qarabağdır. Qarabağdır. Nə olacaq böyük ehtimal ki? Televiziya Şuşada olacaq. İnanmıram mən ki, Şuşada olsun. Şuşanın ərazisi balacadır. Ora inanma ki, o qədər. Yəqin olsa Xan kəndində olur. Ola bilər, hə. Xan kəndində Şuşa balaca yerdir. Deyirlər, mən olmamışam orada, deyirlər, balaca yerdir. Hürriyans xanın o zarafı deyib, ciddi deyib. Yox, ciddi deyib, ciddi deyib. Ciddi, mən zəng edədim. Hələ, deyir, televiziya rəhbər olaram da. Daha arzusudur. Təklif də arzudur. Şəhərdə yaşayam mən. Problem şəhərdə yaşamam. Qalabalıqdır. Hərdən, hərdən elə fikir edəcəm. Azərin də deyir ki, yəni köçmüşkən oraya ilə gedim, orada 5-10 orada işləyim də. İşləyim də orada. Çıbsa mavim versinlər. Adam gedib Qarabağda qalardı, adam gedib Qarabağda qalardı. Dostlarımız adlı sanlı olaydı, dostlarımız adlı sanlı olaydı, bir-birinə istiqanlı olaydı. Kəş atam babam imkanlı olaydı, İlin altı ayını dağda qalaydı. İlin altı ayını dağda qalaydı, adam gedib Qarabağda qalaydı. Şaş yenə ay müqar cavan olaydım, əhli yaxşı fikri güman olaydım. Şaş elə gedib dağda çoban olaydım, adam əlində çomaqda qalaydı. Adamın əlində çomaqda qalaydı. Qarabağ sənin çox da gözəldir adın, bayaq özüm bilmədin rol oynadın. Dünyada var gör necə qıskanc qadın, Şaş elə ölərdi qumdağda qalardı. Şaş elə ölərdi qumdağda qalardı, adam köçüb Qarabağda qalardı. Heyranam Brilliant xanımın sözünə, bunu görəndə mən deyəcəm üzünə, gedib Şuşada ev alaydı özünə, Rüfətdə 100 metr sağda qalardı. Rüfətdə 100 metr sağda qalardı, adam köçüb Qarabağda qalardı. Adam köçüb Qarabağda qalardı. Rüfət bilir meyxananın bazıyam, Şuşaya gedir mən onun obrazıyam. Mən Zəngilan Kəlbəzərlə razıyam, Mən lap Kəlbəzərlə də lap razıyam. Adam bulardan aşağıda qalardı, Adam bulardan aşağıda qalardı, Təki köçüb Qarabağda qalardı. Mən sevirəm əslində söz ustadın, Kim ki ucaldı meyxanənin adın, Vay o gündən ki həmən qıskanc qadın, Adamla neyni otaqda qalardı, Adamla neyni otaqda qalardı, Adam köçüb Qarabağda qalardı, Adam... Deyək bu bağın dilindən, Gəlmə gəlir bu insanın dilindən, Bezmişəm Orxan qonşuların əlindən, Bezmişəm mən qonşuların əlindən, Adam elə köçüb laf uzaqda qalardı, Köçüb qardan laf uzaqda qalardı, Adam gəlib Qarabağda qalardı, Adam köçüb Qarabağda qalardı. Sən Qarabağ sayma günah havayı, Şuşa yolu var dolayı dolayı, Dikərdilər orada bir xan sarayı, Hər qonağım bir otaqda qalardı, Hər qonağım bir otaqda qalardı. Adam köçüb Qarabağda qalardı. Şükür gördük azad olan şaqların, Şükür gördük azad olan şaqların, Sənə danışım mən illər qabaqların, Məktəb vaxt seçərdi Şuşa dağların, Gözümüzün yaşı varaqda qalardı, Gözümüzün yaşı varaqda qalardı, Adam köçüb Qarabağda qalardı. İndi Qarabağımız olub nizamda, İndi Qarabağımız olub nizamda, Orada vardı abidə də hamamda, Analar heç qocalmazdı adamda, Körpə olaydı quzaqda qalardı, Körpə olaydı quzaqda qalardı, Adam köçüb Qarabağda qalardı, Adam köçüb Qarabağda qalardı. Çoxdur suvalların necə niyələri, Çoxdur suvalların necə niyələri, Amerikanların yoxdur tərbiyələri, Bu dolları yiyən bu itiyələri, Sümük verər düz qırağda qalardı, Sümük verər düz qırağda qalardı, Adam köçüb Qarabağda qalardı. Xahiş edirəm da gedməyin dərinə, Düşməyin o itin atmosferinə, Mən olsaydım it yiyəsinin yerinə,
Göndererdim sığınacakta kalardı. Göndererdim sığınacakta kalardı. Adam köşüp Karabağ'da kalardı. Çok görmüşük fermada sırtık toyuk. Çok görmüşük fermada sırtık toyuk. Horuzları da ötüldü artık toyuk. Cinnese düşen ay fıstık toyuk. Cinnese düşen ay fıstık toyuk. 2 ay yaşayaydı yağda kalardı. Adam köçüp Karabağ'da kalardı. Adam köçüp Karabağ'da kalardı. Güvendiğim dağlara yağmayıp kar vardı. Güzel dostlarda var itibar. Dostlarda vardı her zaman itibar. Mende güzel hatireler var vükar. Durna gözlü saf bulağda kalardı. Durna gözlü saf bulağda kalardı. Ben bilmirem toyuğdan ne isteyirsen. Özün de tümbulü her gün yiyirsen. Özün de tümbulü her gün yiyirsen. Herden pis insan gören de deyirsen. Kestere neydi yatağı. Hestele neydi yatağda kalardı. Adam köşüp Karabağ'da kalardı. Karabağ'da kalardı. Yok efendim.